Yeni gündən hamınıza salamlayıram qızlar. Qızlar, bu gün nədir? Həftənin 6-cı günüdür. Dünənləri Cəmanın ad günü idi, bilirsiniz. 5-ci gün elə uşaqları gəzməyə apardıq, biraz da həm də yorulduq. Onsuz da neçə gün idi belə yorğunluq var idi canımdan. Dünən yenə uşaqlarla biraz gəzdik, elədik. Bu gün də Qanatam axşam bizə gəldi 5-ci günə. Cəmalət günü, günü. gündür. Bu gün də 6-cı gündür. Mən də istəyirəm ki, axşama plov dəmləyim. Günorta mərc elmişdim. E Dedim bir yüngül bir sulu yemək hazırladım. E Çünki qaynatam, yəni şəkəri olduğu üçün çox belə ağır xörəklər dalbadal yeyə bilmir. Dünən də belə həm də restoranda oturduq, qızardılmış belə şeylər yedi. Ona da çox olmaz belə. Ona görə mən də günortaya mərc elədim. Dedim günün gül bir şeyi olsun. Axşamda plov dəmləyəcəm, lobiyalı aş eləyəcəm. Qozu lobiyalı. Belə dondurucumda çəkilmiş qozum da var idi. Belə lobiya, keşniş, soğan doğrayacam, turşu da vuracam, qoz da vuracam. Lobiyə altına qoyacam plovun. Ancaq lobiyamı gördünüz kimi çox bişirmişəm. Yəni başım qarışdı Ömərlə danırsə, bir də yadına düşdü ki, mən lobiyanı tez götürməliyəm. Çünki plovun altına qoyduğumuz üçün a lobya onsuz da yetərincə, yəni dəmdə qalanda ağ, yumşalır, bişir, az bişirmək pişir, lazımdı. Mən də unutdum, çox bişirdim. Da əb olmaz. Buna indi turşuluq, qozunu, soğanını, keşnişini vuram. Birdə qızlar, toyuqda dünənlər demişdim mənca vlogda turşulayıb toyuq qoymuşdum. Doğrayıb onu da qızardacam qayna tama qızardılmış şey çox olmaz. Plov da çox ağır yeməkdir. Mən də belə həm sümüklüdür, bu ət var, həm belə qabırğalardır çoxsu daha doğrusu. Qabırxadır, bir də tikə ətlərdir plovun üzəri üçün hazırladım. Eləki belə də soyutma ətli, lobiyalı, turşulu plov hazırlayacam. Bir də toyuq qızardacam. Çünki belə uşaqlar bizdə toyuqla sevirlər. Aşçı Onu gətirəm də toyuğu da qızardaram bir kənarda. Bunu da belə hazırlayaram. İndi saat xəbərim yoxdur, iç saat neçədir inanırsız. Səhərdən elə başım qarışıb, Camal hazırlıqdadır indi. Saat 5-ə qalır. Həm, saat 5-ə qalır. Yavaş-yavaş bunu da hazırlayım lobyamıdan, aşımı da süzərəm. Yəni elə bir çox işim yoxdur. Sabahda inşallah toydayıq ə birinci gündə artıq qayna tam gedəcək. Ona görə istədim ki, onun üçün bir xörəy hazırlayım. Çünki heçlə belə də keçən bir yemək hazırlamamışdım. Belə qızlar, mən hazırlayım. İnşallah da də bir dən plovu süzəndə belə çəkməyəcəm də. Onsuz da həm belə inşallah hazır olanda da göstərərəm. Plovum artıq hazırdır. Sadəcə plovumu səliqəli şəkildə çəkə bilmədim. Çünki burada buludum yoxdur qabı da balaca gəldi aş üçün səliqəli alınmadı. Eybolmaq, sağlam olsun. Qızlar, bir də bu videonun sonuna toydan videolar, şəkillər paylaşacağam. İnşallah sevərək izləyirsiniz, baxarsınız. Mən də artıq burada sizlerle sağollaşıram. Özünüzə yaxşı baxın. İnşallah gələn vlogda görüşərik. Əgər videonu bəyənsəniz, dəstək olmaq istəsəniz, abuna olmağı, like atmağı unutmayın.